Graffiti çoxlar tərəfindən müasir sənət növü adlandırılsa da, onun tarixi 100 illər əvvələ qədər gedib çıxır. Deyilənə görə, Pompeydəki divar yazılar da graffitidir. Elə ölkəmizdə gənclər arasında bu sənət növünə maraq hər il keçdikcə bir qədər də artır. Qəhrəmanımız Solmaz İbrahim Xəlilovu artıq 8 ildir ki, bu işlə məşğuldur. 2016-cı ildə məşğulam və hələ də davam edir. Həm qrafik, həm rəssamlıq, həm də interior dizayn sahəsi üzrə bir yerdə çalışıram və bu həm interior dizayn, həm də divar rəsminin bir yerdə vəhdə təşkil etdiyini düşündüyüm üçün bu sahəni seçmişəm. Daha zövqlü və gözəl işdir. Uşaqlıq arzum olub mənim. Uşaqlıq əlifələrində mən plastilindən heykəllər düzəldirdim. Uşaq olmama baxmayaraq heykəllər çox xırda detallı işləyirdim. Bu da hamı üçün maraqlı olurdu. Fərqli dizaynlarla göz oxşayan qrafiti sənətinin bir çox növü var. Bu gördüyünüz rəsm əsəri də məhz qrafiti sənətinin geniş yayılmış növlərindən biri olan spray art nümunəsidir. Qrafit rəssamı uğurlu rəsm yaratmaq üçün bütün alətlərdən istifadə etməlidir. Spray boyalar qrafitidə ən vacib və lazımlı vasitə sayılır. Bir rəsm çəkmək üçün o seçilən rəsmdən asılıdır, bir də şəklin sadəliyi və mürəkkəbliyindən asılıdır. Belə şəkil var 1 saat olur, elə şəkil var 3 saat, elə şəkil var 3-4 saatdan da daha çox 1 gün, 2 gün vaxt alır. O baxır seçilmiş rəsmə. Şəkil çəkəndə akrildir, fasad emulsiyasını istifadə edirəm. Bir də aerobrush alətidir ki, hansı ki indi çox dəbli olan aerografiya istifadə olunur və kölgələr, rəsmdə kölgələri verməkdən ötəri o daha üstündür bizim üçün. Müsahibim bildirir ki, son dövrlərdə bu sənətə olan maraq, tələbat daha da çoxalır. Həm restoran və kafelərdə, həm də binalarda qrafitiyə rast gəlmək olar. Tərlan Mahmudova, Teli Səhər.